Salam, bugünkü mövzumuz sintaksistir. Sintaksis Azərbaycan dilində qrammatikanın bir hissəsi olub, suntaksis sözündən götürülmüş tərtib etmə deməkdir. Sintaksisdə biz danışırıq söz birləşmələri və cümlələrdən. Gəlin baxaq, nədir söz birləşməsi? Söz birləşməsi iki və daha artıq müstəqil leksik mənalı sözün məna və qrammatik cəhətdən birləşməsindən əmələ gəlir. Məsəl üçün, yaşıl yarpaq. Yaşıl yarpaq birləşməsində həm qrammatik uyğunluq, həm də məna uyğunluğu olmağı birinci tələbdir. Söz birləşmələri quruluşça iki yerə bölünür. Sadə söz birləşmələri və mürəkkəb söz birləşmələri. Sadə söz birləşmələri ən azı iki müstəqil mənalı sözün birləşməsindən əmələ gəlir. Məsələn, yaşıl yarpaq nümunəsində bir və iki leksik mənalı ifadə olduğu üçün bunu biz sadə söz birləşməsi hesab edirik. Amma mənim uşaqlıq dostum nümunəsində leksik mənalı 3 söz verilmişdir. 1, 2 və 3. Bu tip nümunələrə isə biz deyirik mürəkkəb söz birləşməsi. Deməli, 2 söz İki sözdən ibarətdirsə sadə söz birləşməsi, üç və daha artıq müstəqil mənalı sözdən ibarətdirsə, buna biz mürəkkəb söz birləşməsi deyirik. Burada bəzi məqamlara diqqət yetirməliyik. Deməli, söz birləşməsinin mürəkkəb olması orada köməkçi hissələrinin onun tərkibini dəyişməyinə gətirib çıxarmır. Köməkçi hissələri, yəni söz birləşmələrinin quruluşca növünə təsir göstərmir. Deyirəm ki, uşaqların ən çalışqanı. Burada 1, 2, 3 söz var. Amma bu ikinci ifadə ən ədat olduğu üçün yalnız köməkçi nitqisəsidir, yalnız qrammatik mənaya malikdir. Söz birləşməsinin quruluş növünə təsir etməyəcək. Nəticədə biz burada 1 leksik mənalı ifadə və 2-ci leksik mənalı ifadə hesab edib, nəticədə bunu biz sadə söz birləşməsi götürəcək. Söz birləşmələrinin söz və cümlə ilə oxşar fərqli cəhətlərinə gəlin baxaq. Söz birləşmələri ilə sözlər arasında oxşar cəhət ondan ibarətdir ki, hər ikisi ad bildirir, nəyinsə adını bildirir. Hər ikisi cümlənin qurulmasında bir vasitə rolunu oynayır. Həm mürəkkəb, həm də söz birləşməsi sözlərdən təşkil olunur. Söz birləşməsi ilə sözlər arasındakı fərq olan ibarətdir ki, sözlər səslərdən ibarətdir, söz birləşmələri isə sözlərdən düzəlir. Yəni, sözün birləşmə olması üçün ən azı iki leksik mənalı söz olmalıdır. Və burada da biz mürəkkəb sözlə söz birləşməsini fərqləndirməyə diqqət yetirməliyik. Tutalım ki, toz soğuran sözünə baxaq. Ayaqqabı sözü. Bu hər iki söz İki sözün birləşməsindən yaranmışdır. Bu, mürəkkəb sözdür. Mürəkkəb sözlər bir vurğu altında deyilir. Bir leksik mənanı ifadə edir. Baxmayaraq ki, onun tərkibində iki və yaxud daha artıq sözün birləşməsi ola bilər. Söz birləşməsində isə ayrı-ayrı sözlər verilir və onların hər birinin ayrılıqda özünün vurğusu olur və ayrı vahid olaraq tələffüz olunur. Söz leksik vahiddir. Söz birləşməsi isə sintaksik vahiddir. Yəni, sözlər dilin lüğət tərkibində hazır şəkildə verildiyi halda söz birləşməsi nitq prosesində meydana gələn nümunə olur. Məsəl üçün, mən kitab cildi deyirəm. Cild olmasın, kitab üzü deyə bilərəm. Yəni, nitq prosesində müəyyən oluna bilən ifadələrdir. Söz birləşməsi ilə cümlənin oxşar cəhətinə baxanda, söz birləşməsi də cümlələr də sözlərdən təşkil olunub. Söz birləşməsi ilə cümlənin fərqi ondan ibarətdir ki, cümlə söz birləşməsinə nisbətən cümlə bitkin xarakter daşıyır. Söz birləşməsinə nisbətən cümlə bir sözdən ibarət ola bilər. Amma söz birləşməsi ən azı iki leksik mənalı sözdən ibarət olmalıdır.
Söz birləşməsinin ən azı iki tərəfi ki olur, bu tərəflərin biz adlanmasına diqqət edək. Yaşıl yarpaq nümunəsi qeyd etmişdim yuxarıda, bir də baxaq onun üzərində. Yaşıl yarpaq. Burada yaşıl birinci tərəf, yarpaq ikinci tərəf. Birinci tərəf başqa cür adlanır asılı tərəf söz birləşməsində, ikinci tərəf adlanır əsas tərəf. Və yaxud da birinci tərəf asılı, yəni tabi tərəf, ikinci tərəf isə tabi edən tərəf. Yəni tabi edən nədir? Tabi edən əsas tərəfdir. Tabi tərəf hansıdır? Tabi olan hansıdır? Asılı tərəf, tabi olan tərəfdir. Söz birləşmələri əsas tərəfin ifadə vasitəsinə görə, yəni baxın, bu hissənin ifadə vasitəsinə görə iki yerə bölünür. İsmi birləşmələr və feili birləşmələr. Baxaq nədir ismi birləşmələr? Əsas tərəfi adlarla ifadə olunan birləşmələr ismi birləşmələr adlanır. Adlar deyən zaman burada isim, sifət, say, əvəzlik, zərflər nəzərdə tutulur. Yəni, feil xaric deyirik. İsmi birləşmələr öz növbəsində 3 yerə bölünür. Birinci növ təyin söz birləşməsi, ikinci növ təyin söz birləşməsi və üçüncü növ təyin söz birləşməsi. Müasir dərslikdə artıq 1-2-3-cü növ təyin söz birləşməsi deyə bunu adlandırmırıq. Sadəcə ismi birləşmə, feili birləşmə deyə adlandırıb. İsmi birləşmədə ola bilər ki, mürəkkəb söz birləşməsi olsun və orada 3 söz verilsin. 3 söz, 4 söz belə verilsə, ən axırıncı söz nədirsə, məna yaradan sözlərdən ona müvafiq biz ismi birləşmə hesab edə bilərik və yaxud da feili birləşmə. Məsəl üçün, uşaqların ən çalışqanı, burada 3 ifadə qeyd etmişəmmi? Axırıncı söz çalışqan sözü sifət olduğu üçün bu ismi birləşmə hesab olurdu. Deməli, ismi birləşmənin yaranmasında əsas məsələ birinci tərəfdə ismin yəlik hal və ikinci tərəfdə, yəni əsas tərəfdə mənsubiyyət şəkilçisinin olmasıdır. Bəzi nümunələr birinci tərəf adlı halda olur və xüsusi bir şəkilçi olmuyor. Məsələn, yaşıl yarpaq dedim, qızıl üzük deyə bilərəm. Bu nümunələrdə məna cəhətdən və qramatik cəhətdən uyğunlu olduğu üçün söz birləşməsidir. Bir də məktəb direktoru. Və yaxud da məktəbin direktoru birbaşa yazıla bilər. Birinci nümunədə gördüyünüz kimi xüsusi bir şəkilçi yoxdur. Bu nümunədə qızıl üzük hər iki tərəf adlı halla adlı haldan ibarətdir. İkinci nümunədə məktəbin deyə bilərəm. Yəni birinci tərəf burada qeyri müəyyən yəli haldadır. İkinci tərəfdə isə onun mənsubiyyəti var. Üçüncü nümunədə isə konkret olaraq yəli hal və onun mənsubiyyəti verilib. Bu tip nümunələri biz hesab edirik ismi birləşmə. Əvvəlki qaydada birinci növ, ikinci növ, üçüncü növ deyən zaman bunları fərqləndirirdik. Məsələn, bu tip nümunələr birinci növ hesab olunurdu, bu tip nümunələr ikinci növ, bu tip nümunələr isə üçüncü növ hesab olunurdu. Bu anlayışlar hazırda proqramdan çıxarıldığı üçün biz ümumi olaraq ismi birləşmə deyimini işlədirik. İsmi birləşmələrin tərəfləri arasında söz daxil ola bilər. Çox az formada da olsa, bu qəbildən olan ismi birləşmələrdə bir ədatından istifadə oluna bilər. Qızıl üzük ola bilər ki, qızıl bir üzük, məsəl üçün, belə bir deyə bilərəm. Maraqlı film, maraqlı bir film deyimi də mümkündür. Burada bir araya daxil olan söz kimi biz istifadə edirik. İsmi birləşmələr əsas tərəfində adlardan ibarət deyirik. Asılı tərəfində hansı nitqisəsinin olmasının önəmi yoxdur. Orada feil də ola bilər, adlar da ola bilər. Bu, bizim söz birləşməsində yanılmağımıza gətirməməlidir. Məsəl üçün, məktəbin direktoru ismi birləşməsidir, ismi birləşmədirsə, oxuyan uşaq bu da ismi birləşmədir. Baxmayaraq ki, burada feili sifət verilmişdir. Məsəl üçün, oxumaq həvəsi burada məsdər verilmişdi. Ola bilər, aslı tərəfdə nə olması önəmli deyil. Əsas məsələ onun ikinci tərəfində isim varmı, yəni adlardan ibarətdirmi? Bu zaman bunu biz ismi birləşmə hesab edə bilərik. Bəzi ismi birləşmələr var ki, onları biz
araya istənilən qədər söz daxil edə bilərik. Məsəl üçün, nümunə olaraq deyə bilərik ki, uşaqların çalışan qismi. Uşaqların çalışan qismi. Məsələn, belə bir nümunədə yenə araya daxil olan söz və yaxud da mürəkkəb söz birləşməsi şəklində biz bunun nümunəni görə bilərik. Deməli, bir məqamı yadda saxlayırıq ki, ismi birləşmədə yəlik mənsubiyyəti dedik. Ola bilər ki, ismi birləşmənin birinci tərəfi ismin yəlik halında yox, çıxışlı halında olsun. O zaman həmən birləşmə imkan verir ki, məsəl üçün yazırım uşaqların 5-i. Bir də uşaqlardan 5-i nümunəsi deyə bilərəm. Uşaqlardan 5-i. İsmi birləşmənin əsas tərəfi say ilə ifadə olunarsa, aslı tərəfdə yəliyin əvəzinə çıxışlı hal işlənə bilər. Uşaqlardan 5-i. Və ismi birləşmələr təhlil zamanı bu tip nümunələr ayrı-ayrı təhlil olunur, amma birinci tərəfində yəlik və yaxud da qeyri-müəyyən yəlik, iki tərəfdə mənsubiyyət varsa, təhlil zamanı biz onu bütünlüklə bütöv götürüb təhlil etməliyik. İsmin birləşmənin tərəfləri eyni zamanda cəmlənə bilər. Məsəl üçün, məktəbin direktoru, məktəblərin direktorları şəklində deyə bilərik. Bütün ismin birləşmələrin tərəfləri cəmlənilmi? Yox, bütün hamısı üçün bu qaydan deyə bilmərik. Amma birinci tərəfdə yəli, ikinci tərəfdə mənsubiyyət olarsa, bu hər iki tərəfdə cəmlənməni biz müşahidə edə bilərik. Daha sonra ismi birləşmələrdə belə bir deyim də var, qeyri-təyini birləşmələr. İsmi birləşmələr nümunəsində bunu çox görüb qarışdırmamaq üçün bura qeyd edək. Qeyri-təyini birləşmələr. Qeyri-təyini birləşmələr o deməkdir ki, biz ismi birləşmələrdə birinci tərəfdə yəlik hal dedikmi? Yəlik hal olmayıb, başqa hal görər isə bu zaman qeyri-təyini birləşmə sayılır. Yəni, əlində qələm, belində kəmər, sədirliyə namizəd. Gördüyünüz kimi birinci tərəfdə yerlik, yerlik, yönlük hal nümunəsi var. Və yaxud da deyə bilərik, böyüyə hörmət. Bunlar adlanır qeyri-təyini ismi birləşmələr. Qeyri-təyini birləşmələr ismi birləşməyə bənzəyir, amma ismi birləşmə nümunəsində bunları biz ismi birləşmə adı ilə götürmürük, çünki onlar qeyri-təyini birləşmə adlanır. İsmi birləşmələrin, yəni söz birləşmələrinin başlanğıc forması deyə bir fikir görə bilərsiniz. Başlanğıc forma o deməkdir ki, söz birləşməsinin yaradan əlamətlərin olduğu hissə biz burada nəzərdə tutulduğunu yadımızda saxlamalıyıq. Məsəl üçün, burada məktəbin direktoru nümunəsində məktəbin direktoru bütünlüklə elə həm səmin söz birləşməsinin başlanğıc formasıdır. Məsəl üçün, deyə bilərəm ki, məktəbin direktorlarını tədbirə dəvət etmişdilər. Məktəbin direktorlarının, bütün məktəblərin direktorlarını məktəblərin direktoru bu söz birləşməsinin başlanğıc formasıdır. Məktəblərin direktorlarını tədbirə dəvət etmişdilər desəm, artıq bu hissə başlanğıcın əlavəsidir. Yəni, başlanğıc forma nədir? Baxın, bu hissə məktəblərin direktorları. Çünki yəli mənsubiyyət bitdi mi? İsmi birləşmə bitdi deyirik. İsmi birləşmələrdə yadda saxlayaq ki, ismi birləşmələr cümlənin mürəkkəb cümlə üzvü olur. Ümumiyyətlə, söz birləşmələri cümlə üzvü kimi mürəkkəb olur. Mürəkkəb olur.
Söz birləşmələrinin növbəti növü feili birləşmələrdir. Əsas tərəfi feilin təsriflənməyən formaları, yəni məsdər, feili sifət, feili bağlama ilə ifadə olunan birləşmələr adlanır feili birləşmələr. Məsəl üçün, dərs oxumaq. Dərs oxuyan və dərs oxuyanda. Maq məsdərdir mi? O zaman buna biz deyirik məsdər tərkibi. Biz morfoloji vahid olaraq öyrənmişdik məsdər feili sifət feili bağlamanı. İndi sintaktik vahid olaraq onların ətrafına söz toplayıb birləşmə yaratdığı məqamı öyrənirik. Oxumaq məsdərdirsə, dərs sözü oxumaq sözünün aslı olduğu üçün onun tərkibinə daxil olur və bu məqamda da artıq tərkib yaradıb deyirik. Olur məsdər tərkibi. Dərs oxuyan olur feili sifət tərkibi. Dərs oxuyanda isə olur feili bağlama tərkibi. Ya da saxlayırıq, məsdər feili sifət feili bağlama morfoloji vahiddirsə, məsdər tərkibi, feili sifət tərkibi, feili bağlama tərkibləri isə sintaksik vahiddir. Məsdər feili sifət feili bağlama sadə cümlə üzvü olursa, tərkiblər artıq mürəkkəb cümlə üzvü olur. Baxaq, və sintaktik baxımdan cümlə üzvü məqamında işlənərkən məsdər mübtədə ola bilər, tamamlıq ola bilər və ismi xəbər bir də məqsəd zərfliyi rolunda çıxış edə bilər. Yəni, əsas tərəf məsdərlə ifadə olunan birləşmələr olur məsdər tərkibləri və burada məsdər ismə məxsus mənsubiyyə şəkilsini qəbul etməməlidir. Birbaşa məsdər formasında olmalıdır. Məsələn, dərs oxumaq bizim İşimizdir deyiriksə, nə bizim işimizdir dərs oxumaq? Bütünlüklə nə suala cavab verir? Mübtəda rolundadır. Deyirəm ki, testləri yazmağı öyrənməlidir. Öyrənməlidir xəbər mübtəda buraxılıb. Nəyi öyrənməlidir? Testləri yazmağı. Bütünlüklə maq burada, maq şəklisi burada. Testlər sözünü özünün asılı vəzidə salıb və nəticədə məsdər tərkib yaradıb. Nəyi sualına cavab verdiyi üçün olur tamamlıq. Deməli, məsdər burada hansı roldadır? Tamamlıq vəzifəsindədir. Və yaxud da deyirəm, tələbə olmaq üçün hazırlaşırsınız. Bu nümunədə isə hazırlaşırsınız xəbər. Nə üçün hazırlaşırsınız? Tələbə olmaq üçün. Tələbə olmaq üçün. İndi bir də belə bir nümunə yazıram. Dərslərini yaxşı oxumaq üçün çox çalışır. Deməli, nə üçün çox çalışır? Dərslərini yaxşı oxumaq üçün. Bu, yaxşı sözü oxumaq məsdərindən, dərslərini yaxşı oxumaq yenə oxumaq məsdərindən dayandığı üçün hamısı məsdər tərkib yaradıb. Üçün qoşması ilə birləşir. Nə üçün sualına cavab verdiyi üçün bu olur məqsəd zərfliyi. Dərslərini yaxşı oxumaq üçün çalışır. Deməli, məqsədi nədir? Dərslərini yaxşı oxumaq. Onun üçün çalışır. Tələbə olmaq üçün nümunəsində isə burada etmək, eləmək, olmaq, bilmək bütünlüklə mürəkkəb fiil yaratdığı üçün biz bunu bir dənə məsdər kimi götürəcəyik. Yəni, burada artıq məsdər tərkib yaratmayıb. Tələbə olmaq burada bir dənə məsdərdir. O zaman nəyə diqqət yetirməliyik? Feili birləşmələrdə etmək, eləmək, olmaq, bilməklə yaranan nümunələrə mütləq diqqət etməliyik. Yəni, hazır olmaq kömək etmək. Bu nümunələrdə maq olsa da mürəkkəb feildir bunlar. Sadəcə məsdər deyəcəksiniz. Bunlar morfoloji vahiddir. Məsdər tərkibi deyil. Məsdər tərkibi üçün azı iki leksik ifadənin olması vacibdir. Tərkiblər feili birləşmələrdə bizə çaşqınlıq yaratmamalıdır. Deməli, hazır olmaq məsdərdir. Tələbə olmaq məsdərdir. Desəm, dərs oxumaq məsdər tərkibidir. Dərsini yaxşı oxumaq
Burada artıq məsdər tərkib və quruluşca mürəkkəb məsdər tərkibi, yəni quruluşca mürəkkəb söz birləşməsidir. Feili sifət tərkibi də məsdər tərkibi kimi əsas tərəfi feili sifətli ifadə olunan birləşmələrdir. Feilin sifət tərkibində də məsdər tərkibində aslı tərəf müxtəlif nitq hissəsinə aid ola bilər. Biz mütləq surətdə əsas tərəfə nəzərən gedəcəyik. Dərs oxuyan feili sifət tərkibidir və yaxud da testlərini yazılmış belə bir nümunə yazımda. Yazılmış testlər bir də gələndə yazılmış. Gələndə yazılmış testlər. İki nümunədəki fərqə baxaq. Deməli, bunun axırıncı tərəfində test oldu isim. Nəticədə bu nə sayılır? Bu ismi birləşmədir. Bunun ikinci tərəfində gələndə yazılmış testlər. Hansı testlər? Burada da testlər sözünü hansı bütünlüklə bu müəyyən etdiyi üçün gələndə yazılmış olur burada bütünlüklə söz birləşməsi. Söz birləşməsinin ikinci tərəfində də yazılmış feili sifət olduğu üçün bu olur feili sifət tərkibi. Feili sifət tərkibinin əsas sintaktik vəzifəsi təyin olmaqdır. Yəni sifətlər kimi əsas sintaktik vəzifə təyin olmaqdır. Amma ondan əlavə mübtəda, tamamlıq, ismi xəbər, səbəb zərfliyi, tərz hərəkət zərfliyi, miqdar zərfliyi vəzifəsində də çıxış edə bilər, mümkündür. Məsəl üçün, mübtəda vəzifəsində deyə bilərəm ki, nümunələrə baxaq, mübtəda kimi feili sifəti. Dərs oxuyanlar beş alır. Kimlər beş alır? Dərs oxuyanlar. Burada kim sualına cavab verdiyi üçün dərs oxuyan feili sifət tərkibi mübtəda vəzifəsində. Dərs oxuyanlara bir sözümüz yoxdur. Kimlərə? Dərs oxuyanlara. Tutaq ki, burada da tamamlıq oldu. Çox çalışdığı üçün universitetə qəbul oldu. Nə üçün qəbul oldu? Çox çalışdığı üçün. Burada da səbəb zərfliyi vəzifəsindədir, deyə bilərik. Məsəl üçün, ismi xəbər vəzifəsində deyə bilərik ki, bunlar sizin yazdıqlarınızdır. Dıq üstə gəl mənsubiyyət olur. Bunlar sizin yazdıqlarınızdır. Sizin yazdıqlarınız feili sifət tərkibi burada xəbər vəzifəsində işlənmişdir. Feili bağlama tərkibi də əsas tərəfi feili bağlama ilə ifadə olunan nümunələrdir. Ümumiyyətlə feili bağlama, feili sifət bunları tərkibləri müəyyən etmək üçün yaxşı olardı feili sifət, feili bağlama, məsdər şəkilçilərini bir də təkrarlayasınız. Çünki onları şəkilçilərə müvafiq seçirik. Feili bağlama tərkibi əsas tərəfdə feili bağlama olan nümunələrdir. Məsəl üçün, oxuyanda təkcə feili bağlamasa, dərs oxuyanda feili bağlama tərkibidir. Oxuyanda sadəcə feili bağlama morfoloji vahiddir, amma dərs oxuyanda feili bağlama tərkibi hesab olunur. Deməli, cümlə üzvü kimi oxuyanda sözü sadə cümlə üzvü hesab olunacaq, feili bağlama tərkibi isə mürəkkəb cümlə üzvü hesab olunacaq. Feili birləşmələr cümlənin heç vaxt feili xəbəri ola bilmir. Feili bağlama ancaq zərflik vəzifəsində işlənir. Ancaq zərflik. Məsdər və feili sifətlə bağlı qeyd etdim ki, ismi xəbər olur, amma feili bağlama ümumiyyətlə heç xəbər də ola bilmir. Əsas sintaktik vəzifəsi zərflikdir. Zərflik zaman zərfliyi ola bilər, səbəb zərfliyi ola bilər, miqdar zərfliyi ola bilər. Zaman, səbəb, miqdar, bir də tərz hərəkət zərfliyi ola bilər. Məsəl üçün, sən gələndə biz test yazırdıq. Biz nə zaman test yazırdıq? Sən gələndə və yaxud da səbəb zərfliyi ola bilər. Ən çox ıb şəkilçili feili bağlama ilə düzələndə uşaq yıxıldığından qorxub ağlamağa başladı. Nə üçün ağlamağa başladı? Yıxıldığından qorxub, yıxılmasından qorxub deyə bilərik. Və yaxud deyirəm, gözləri qızarana qədər oxuyunca
Nəticə əldə etdi. Necə nəticə əldə etdi? Nə qədər oxuyunca, gözləri qızarana qədər oxuyunca deyə bilərəm. Tərz hərəkət zərfliyi kimi isə deyə bilərək ki, o qəssab əti tikə-tikə doğrayıb hissələrə böldü. Qəssab əti necə doğrayıb? Tikə-tikə doğrayaraq, doğrayıb, yəni nə tərsə sualını verə bilərəm. Əslı tərəfdə feili birləşmələrdən feillə ifadə olunmasını görə bilərik. Məsəl üçün, yəni eynisini biz feili bağlamada da mümkündür. Deyə bilərik ki, oxuyub bitirəndə. Anda feili bağlamadım, bu feili bağlama tərkibidir. Birinci tərəfdə yenə də feili var. Yəni, nəticədə feili birləşmənin aslı tərəfində də biz feili görə bilərik. Bunları da yadda saxlayırıq. Feili bağlama tərkibləri, məstər feili sifət tərkibləri. Burada bir məqamı qeyd etməliyik. Məstər feili sifətdə, deməli biz, ikinci tərəfdə, əgər məsubiyyə şəkilçisini görəriksə, bu artıq feili yox, ismi birləşmə sayılır. Məsələn, dərs oxumaq məstər tərkibidirsə, sizin oxumağınız artıq ınız burada məstərdə varsa, bu ismi birləşmə hesab olunur. Yadda saxlayın. Dərs oxumaq məstər tərkibi feili birləşmədir. Sizin oxumağınız isə artıq ismi birləşməyə çevrilir. Və yaxud da dərs oxuyan feili sifət tərkibidirsə, sizin oxuyanlarınız feili sifət tərkibi mənsubiyyəti qəbul etdiyi üçün feili sifət orada ismi birləşmə hesab olunacaq. Bu hal feili bağlama üçün keçərli deyil. Çünki feili bağlama mənsubiyyəti qəbul edə bilmir ki, o çevrilsin ismi birləşməyə. Bütün məqamlarda feili bağlama, feili bağlamadır. Bircə feili bağlamada yadda saxlayır ki, feili bağlama da zərfliyin bütün məna növlərində iştirak edə bilmir. Məqsəd və yer zərfliyi heç vaxt ola bilmir. Məqsəd və yer zərfliyi feili bağlama bunlarda iştirak edə bilmir. Bu məna növünü bildirə bilmir. Bircə feili sifətdə bir məqam deyim ki, isimləşmə məqamı ki, deyirik, çevrilir. Orada da üstə gəl mənsubiyyət feili sifətin özünün şəkilçisi olduğu üçün həmin məqamda biz onu biz ismi birləşmə hesab etməyəcəyik. Məsəl üçün, sizin yazdıqlarınızı onlar oxudular. Nəyə oxudular? Sizin yazdıqlarınız. Sizin yazdıqlarınız. Və yaxud da sizin yazdıqlarınız maraqlı idi nümunəsində. Maraqlı idi. Burada onuz mənsubiyyət olsa da, əslində şəkilçi burada dıq üstə gəl mənsubiyyət şəkilçisidir. Bu da feili sifətin özünün belə bir şəkilçisi olma səbəbindən burada isimləşmə yoxdur. Elə feili sifət tərkibi işlənmişdir, deyirik. Amma onuzu sizin oxuyanlarınız desəm, sizin oxuyanlarınız bu il məktəbdə çox yüksək nailiyyət əldə etdilər sizin oxuyanlarınız. Burada artıq oxuyanlarınız. Iınız feili sifətini burada mənsubiyyət qəbul etdiyi üçün bu çevrildə olduğu ismi birləşmə.